CBC FM ve Medeniyet Nazirliyinin bilge layihəsi. Şahin Tayfun ve qonaqların maraqlı söhbətləri Medeniyet Dalğasında. Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun. CBC FM'de Mədəniyyət Dalğası'nı dinləyirsiniz. Bugün fevralın 9-udur. Aparıcınız mənəm, Şahin Tayfun. Hər vaxtınız xeyir olsun. Mədəniyyət Dalğası başladı. Bugün musiqidən danışacağıq, musiqimizdən danışacağıq. Bütün bunlarla bağlı qonağımızla söhbət eləyəcəyik. İndi isə gəlin qonağımızı tanıyaq. Qonağımız var. Akif Qədiroğlu İslamzadə 1948-ci ildə Bakıda musiqiçi ailəsində anadan olub. Xanəndə Sara Qədimovanın ilk övladı olan Akif İslamzadə 12 yaşında Azərbaycan televiziya və radiosunun uşaq xorunun solisti kimi Ağabacı Rızaevanın Çoban Qara mahnısını səsləndirib. Bu mahnı hələ də Azərbaycan televiziya şirkətinin qızıl fondunda saxlanılır. İfaçılığa 1972-ci ildə Rəşid Behbutov adına mahnı teatrının vokalisti kimi başlayan Akif İslamzadə 1979-cu ildə Azərbaycan Xalq Təsərrüfatı İnstitutunu bitirib. İxtisasca istehlakçı mühasibdir. 1976-cı ildə Azərbaycan Dövlət Teleradio Verilişləri şirkətində Tofiq Əhmədovun simfonik orkestrində işə başlayıb. 1992-1993-cü illərdə Bakı Şəhəri Baş Mədəniyyət İdarəsinin rəisi olub. 1986-cı ildə müğənninin səs tellərinin birində bədxassəli şiş əmələ gəlib. Onkoloji mərkəzdə 6 aylıq müalicələrdən sonra cərrahi əməliyyatında müğənninin səs tellərinin biri götürülüb. Bununla da Akif İslamzadənin müğənni kimi fəaliyyəti yekunlaşıb. 6 may 2016, 1 may 2017 və 9 may 2018-ci ildə Prezident mükafatına, 10 may 2019-cu ildə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünə layiq görülmüşdü. 14 avqust 2023-cü ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən Azərbaycan musiqi mədəniyyətinin inkişafında xidmətlərinə görə şöhrət ordeni ilə təltif edilib. 120-dən çox mahnının ifaçısıdır. Bakının Binəqəti rayonu və Badamdar qəsəbəsində Akif İslamzadə adına küçələr var. Mədəniyyət dalğası davam edir. Akif müəllim, xoş eşitdi sizi. Sağ olun, təşəkkür edirəm. Akif müəllim, artıq 30 ildən çoxdur ki, heç bir mahnı oxumusunuz, amma buna baxmayaraq, oxuduğunuz bütün mahnılar hələ də dillər əzbəridir. Bunun sirri nədir? Bunun sirri... Yəqin ki, biz o zaman oxuduqlarımızı anlamışıq. Ürəyimizin hansısa bir hissəsini o mahnılara verdiyimizə görə dinləyici də bizi qulaq asanda baxmayaraq ki, mən yenə deyirəm, texnik baxımdan bəlkə lap belə qüsurları var. Qüsursuzdur, amma orada montaj yoxdur, cümlə-cümlə. Bəli. Bəzən hərf-hərf, cümlə-cümlə. Bir halda oxumuşuq, ən bizdə montaj olur ki, tutalım, iki oxudum manını, iki də iki variantından tutalım, birinci bəndini götürmüşük. İkinci variant ama belə bəndən. Nəqarətin birisi. Ona görə dinləyici qulaq asanda düşür o təsirin altında. Mən yenə deyirəm, texniki baxımdan qüsurları var. Bugünkü da texniki imkanlar daha genişdir. O vaxt yaddan çıxardım, bütün Respublikada bir dənə səs yazma studiyası var. Bəli, bəli. İndi maşallah ərtində var. Şükürlər olsun, çox yaxşı şeydir o. Yəni, istədiyin vaxt durub yaza bilərsən, poza bilərsən. Bəli, bəli. Amma sonra bəstəkarlarla işləmək, böyüdüyüm mühit. Mən böyüdüyüm mühit mənə çox böyük təsir edib. Mən bildiyizə görə də mənim musiqi məktəbindən xaric eləyiblər. Bəli, bəli. Sarı xanıma dedilər, ikinci sinifdən üçüncüyə keçəndə o vaxt 10 illik məktəbində musiqi. Dilə bu uşağın musiqi istedadı yoxdur Sarı xanımına, aparmaz. Sarı xanımda tutduq oğlum, nə apardı, mən 44 nömrəli məktəb bitirmişəm. Amma deyirsən, saydıq o sayıyor, fələk nə sayır. Həmişə uşaqdan musiqiyə böyük həvəsim olub. Mən filmə baxırdım da o vaxt indi filmlər falan belə dəbdə idi.
yaxşı yaddaşım var idi, musiqi yaddaşım. Bəli. Həmişə qulaq asırdım. O vaxt bizim Bakı belə özünə məxsus hər xüsusən bu köhnə məhəllələrdən keçəndə bir tərəf gördüm qarmon sesi, piyano bəli. Sesi, tar sesi falan belə gəldi. Ona görə həmişə də qulaq asırdım. Hətta bəzən manla ondan bəhrələnirdim də. Bir dəfə harmon çağırdı, keçirdim. Laçını çağırdı, barmağı ilişdi. Mən laçında biraz başqa cür oxumuşam. Bəli, bəli. O mənə onun barmağı ilişdi, amma o mənə təkan oldu məndə. Onu fikirləşdim, amma belə də oxumaq olar. Neysə, yəni şəhərimiz özü belə insanlar musiqi məktəbinə uşaqlar aparardılar. Bəzən hətta musiqiçi olmasa da belə musiqini duymaq qabiliyyəti yaxşını pisdən ayırmaq üçün ha belə bir. Hətta o dövrdə hər kəsin evində piyanino var idi. Hər kəs ifa eləməyi bacarırdı o vaxtlar. Ha, ya bəzən mebel kimi də qalardı. İfa eləmirdi. Alıblar, qoyublar da. O növbə çatıb alıb götürüb qoyub. Ha, amma evdə bir alətdə hər hansı bir musiqi alətində çalmaq, oxumaq bu belə bir dəb alındı. Bəli, bəli. Ha, yəni bizim yadda qalmağımızın da səbəbi mən birinci növbədə mühitimlə bağlayıram. Mən böyük sənətkarlar bir var məclis, yəni konsert, toy, bir də var o xiridarlar ki, yığışırdılar məclisə. Bəli. O məclis oxuma, Yaver xan Kələntərli, Şoket xan, Həzboba, xan əmi, mən bunları belə xiridarlar məclisində. Ona görə mənim üçün onların çox böyük təsir olur. Mən, yəni, mən konservatoriyam. Hətta bir dəfə belə bir hadisə oldu, Noruz bayramına qonaq gəlmişlər bizə. Mən də utanıram bunları deyib, oturmaq istəyirəm müəmminizə. Neysə, keçdim piyananın arxasını bir əsə yazdım da, birdən başladım kəsmək kəsəni çalmağa. Yaver xanım başladı, Yaver xanımdan sonra Şoket xanım, Şoket xanımdan sonra Əzib oba. O bir 40-45 dəqiqə oxudular. Özü o anda durub, çünki bir dəqiqə yanmağın da bunu yandırım, tutmayacaq. Əzib oba rəhmətli başa düşdü. Qarətdi, Yaver xanım, bilirsən bu nə inədi mənim üçün? Nə inədi? Yarım saat, bir saat oxudurur, bizi yığır. Bəli. Ha, biz elə yığmışıq. Nədə o zaman internet yox, bir şey yox. Çox çətin idi əldə eləmək. Əlbəttə, ona görə o musiqi yaddaşı biraz da əvvəldə söhbət elədi. Mən muğam sistemini bilirdim. Yəni, muğam sistemi biraz böyük çıxmasın. Xanəndə qədər də bilməsin. Mən rəldə qulaq asan kimi muğam təyin edirdim ki, bu şor üstündədir. Bu mahnı çar yaz üstündə, bayat çar üstündə ayrə bilirdim. Ona görə mənim üçün biraz mahnıları da öyrənmək, lab yeni mahnıları da öyrənmək bir o qədər çətinlik çəkmirdi. Və həmişə də üzüz bu mədəniyyət proqramında belə gedir. Mədəniyyət və incə sənət. Bunların fərqli şeylərdir, anlayışlardır. Mədəniyyət əgər ənənələr üzərində qurulursa, bəli. Yəni yol böyüyündü, su kiçiyindü, evin, ocağın sahibi əgər kişidirsə, ocağın istisini saxlayan qadındır. Bu ənənə üzərində qurulur. O mədəniyyətdir. İncə sənət isə əksinə çərçivəyə sığmır. Ənənəni pozan, baxmayaraq, sözsüz kökə istinad eləyir, amma çərçivəyə sığmır. Çərçivəyə sıxsa o oturuşmuş, duruşmuş çərçivədən kənara, yəni ənənəni pozur. Bəli. Ona o incə sənətdə o ənənəni pozmaq olmasa inkişaf da olmaz. Ona görə incə sənətdə mənim üçün mən idealist olduğuma görə, ideal oldum belə, mənim üçün də sənətkar yeni səhifə açandı. Bəli, bəli. Başqa cür mən sənətkarı,
tanıyırıq ki, məktəb bugün də istedadlı müəllimlərimiz var, sənətkarlarımız var falan. Amma o məktəb anlayışındakı yeni səhifə, yeni üslub, yeni imtinansı ilə gələn əfsuslar olsun, sözünüzə qüvvət bir qarmon ifaçısı var idi, hər birimizin tanıdığı. Deyirdi, biz kasetlərdən qulaq asırdıq, oradan öyrənirdik manları. Qarmon da yarım ton zil olduğuna görə deyir, bizə həmişə o diyez notlara düşürdü, bir molə düşürdü, çox çətinliyi çəkirdi. Amma onu öyrənəndən sonra biz artıq görürdük ki, necə profesionallaşmışıq. Əlbəttə. İndi bəzən deyirlər ki, transpozisiya var, çox rahat, hətta qarmonun özünə belə transpozisiya tətbiq edirlər və bu da çox rahatlaşdırır onların üçün. Amma bu çətini görəndə daha da profesionallaşır insan. Mən həmişə yaxşı sənətkarlar ki, o qarmon çağırdılar falan. Özlərinin rəhmətli haftan deyirdim ki, sən kimi sənətkar çox heyif ki, qarmon çağır. Çünki qarmon məhdud. Bəli. Həddi saxlayır. Misal üçün, balaban döyür, tütək döyür, tar döyür, kamança döyür, daha geniş imkanlar, geniş imkanlar var ki, tonlar falanlar. Belə. Amma sözsüz ki, sənətkar o elə ilk addımından, ilk nəfəsindən sən olsa tutursan ki, hə, bu belədir. Bu özüdür. Bəli. Özü dəstəxətlidir, özüdür. Akif müəllim, sizin üçün o zamanlar bir prinsipial qayda var idi ki, bilməsinlər, hətta Sara xanım üçün belə var idi ki, bilməsinlər ki, siz Sara Qədimovanın oğlusunuz. Bunun səbəbi nə idi bəs? Biz əvvəlcədən Sara xanımla, rəhmətli ilə belə bir şərtimiz oldu. Hətta Sara xanım rəhmətə gedəndə bir neçəsi mənə yaxınlaşıb başsağlığı verəndə dedilər ki, valla biz eşitmişdik ki, Akif bəyin anası rəhmətə gedib. Burada bilmiş ki, sən Sara xanımın oğlusan, soyadlarımız ki, başqadır. Bizim də belə şərtimiz var, nə o mənim haqqımda, dövrü mətbuatı da oxuyub, nə də mənim onun haqqımda. Bir kəlmə söz danışmamaq. Bəs nəyə görə idi bu? Məsələn, bilməsinlər ki, məsələn, tutaq ki, Sara xanıma görə tanıdılar sizi. Ona görə mi, yoxsa? O məsələ də var idi, mənim üçün İlk yazdığım əsərlərdən sonra hələ bu sənətdə mənim üçün belə yaxşılışı olmayıb. Bəli. Hətta ilk yazdığım əsərlərdən ki, bugün Dillər Əzbərdir, çox populardır, bu gecə qurban verərdi. Ona görə qərar çıxartmışlar ki, məni 6 ay efirə buraxmasınlar. O Türk sözünün yasağı olan bir vaxtında bəli. Belə bir fikir yaymışdılar ki, bu Türk yolu oxuyur. Təsəvvürsüz soyad vaxtında. Bizim də belə deyə bürokratlarımız, iş adamlar sığorta eləyərdilər özlərini ki, sabah başımıza aramasın. Ona görə o vaxt Allah rəhmət etsin Güları xanımla ki, mən damlısı ilə çıxış elədim. Bəli. Onda mən də belə bir bəlkə belə bir üsula əl attım, yəni xalmanları oxudum, o vaxt Laçını, Amanovçu və bir də Ələkbər Tağıyevin Ay Sevgilim o mahnını oxudum, üçündən də çıxış elədim. Sonra o insanlar ki, deyirdilər məni efirə buraxmasınlar, çıxıb televiziyada hər həftən birinci günü yığınca olurdusə ki, biz Akif bəy, Akif İslamzadəni tənqid edirik, o nəticə çıxartdı, nə bilim nə. Ondan sonra yaxşılışıq, yəni Gülara xanımın sahəsində, Danlısın sahəsində yaxşılışıq o vaxtdan açıldı bizim üçün. Sonra öyrəşdilər və Arif Məlikov, Allah rəhmət eləsin, Arif Məlikov mənə 5 mahnısını verdi mənim üçün. Xüsusi mənim üçün yazılan mahnılar idi və o Red Sovetin yaxud Sovetin üzvü idi. Onlar orada Şövkət xanımda, Arif Məlikovda, sonra Rauf Hacıyev mənə plastinkasına dəvət edildi, plakına. Onlar demişdilər, hələ Arif Məlikovdur ki, bu oqqabazlıq eləmir ki, bunun üslubudur, bu belə oxuyur. Bəli. Ki, ondan sonra çəkdilər bizdən yaxşılışı və o hətta məni
O vaxt mən də birinci dəfə dəvət eləmişdilər yeni il proqramına. Mənə vaxt çatanda gecə saat 2 dedilər ki, sənə vaxt yoxdur. Mən də gəldim evə, anam başa düşdü ki, nəsə halım belə. Dedim, pəs, bal qazıya mənə dedilər ki, sənə vaxtın yoxdur. Baxdım, hə? Gördü da halım püstü, mən də demişəm dostlara ki, mən çıxış eləyəcəyəm falan. Dedi, indi gör biz nələr çəkmişik. Dedim, Sarıxan, birdən gedib ağızda sorsan, hə? Dedi, nə danışırsan? Zaten bağışdın, üzürsən, dedi, Allah vurub olar, hələ belə. Dedi, amma sənə görə ağızda, heç vaxt ağızda, amma bilginə, bu yol budur. Əziyyətli yol. Onda belə başa düşürəm ki, narazı idi, istəmirdi. Yəni, mənim sənə deyəm, elin yox. Əksinə, o mənə... yolun çətinlikləri. Yolun çətinlikləri, baba bu belədir ya, bu ağrılı. Ona görə dedi, göründü biz nələr çəkmişik bu illər ərzində. Bütün sənət adamları mütləq hansısa maliyyələr aşıb. Mütləq. Bu, mutsuz qeyri-mümkündür. Bəlkə, Akif mənim, məsələn, evdə mahnı seçimində hər hansı bir fikir mübadiləsi olurdu. Tutaq ki, bunu oxuma, bu daha sən uyğundur. Yaxud da bu tonallıqda mı oxuyur, nə bilim, hər hansı bir şeylər olurdu bu barədə. Oturmuşdum evdə, piyanonun arxasında yavaş-yavaş zümzümə eləyirdim. Sar gəldi. Bizim də sansı dövrdü, o şıdırdı, mahnılar falan, beşmişan, elə bir dövrdü. Mən də lirika dözdə sar gəldi. Hızırlayıram özüm üçün yani. Sarı xam qaydı ki, o nə də oxuyursan. Demək ki, mən də olur elə şeylər, bir manı görürsün, mənə təqib edir. Misal üçün, qara gələr yuxuma girirdi. Bu da həmçinin mənə belə, demək ki, fikrim belə, kim qulaqsızıyım buna? Nə biləm, oxuyaram da. Sonra oxuyandan sonra qulağı asandan sonra qayıtdı mənə ki, sənin işindən mə baş çıxardım ömürüm. Səbəb nə idi bəs? Yəni, xoşuna gəlmişdi, alına da gəlməz. Hə, onu da dedik, mən oxuyanda qayıtdım, mənə atam rəhmətli oxuyardı bunu, zarı gəldi. Mən də oxuyandan sonra o belə dil ağıza da düşdü. Ona görə dedi ki, mən sənin işindən başladım, sən inanmırdı ki, o misal üçün cəmat tərəfindən elə qəbul olunlar. Sonra qara gülər, misal üçün mən yuxuma girib bayaq dedim, mən onun sözləri, mən yuxuda, mən təbii ki, o qara gülən uşağından işitmişəm, o biologiya mənim yaddaşımdır. Amma sözləri yuxuda yadıma düşüb, bütün sözlər mənim. O vaxt hətta icazə vermədilər. Onun əslandı, biz Şoket xanım kimi mən də elə oxudum, şəhərin küçələrini dolan, əslində Təbrizin yollarını dolan, badolan, nə mənə qızı qəhətdir, nə sənə oğlan. Əgər məni sevmişsən, get ayrı dolan, ayıca Təbriz güllərinləri giz, de necə qalım gecələr sənsiz. Sözlərin vaxt qoy, icazə vermədilər, Təbriz, ha, yox, saxladılar hətta. Hə, siz amma onu, o mahnı işıq üzü gördü, yoxsa elə də bu? Hə, yox, gördü, sonra Rafiq onu dəyişdi. Mən xalç alətlərini oxumuşdum, sonra Rafiq onu bir başqa cür aranjman elədi. Elə? O, mənim xalmanlar arasında qara gilə xüsusi yer tutub, mənim şəxsən özüm üçün. Akim əlim, elə ora gələcəkdim, sizin həmişə deyirsiniz ki, bunu Rafiq Babayev olmasaydı, mən başqa cür Akif İslamzadə olardım. Sizin çox mükəmməl tandeminiz var idi və mən deyərdim ki, bəlkə də bugünün özünə qədər bir-birini tamamlayan bu qədər belə deyək, Rafiq Babayev musiqi prodüseri kimi yanaşaq, çünki sizin bütün musiqi işlərinizi o görürdü. İndiyənə qədər mən bu formada bir tandem görməmişəm hələ. Orada biz belə mənəvi ruhən bir-birinə yaxınlığı var idi. Bir dəfə bir bəstəkar mahnısını dedi ki, sən necə çox aranjman olunub, fonoqramı hazırdır, çox becərsən, necə oxuyacaqsan. Dedim, mənə Rafiq baba hətta bilir, mən harda nəfəs alacaqam. Bəli. Aranjman da eləyəndi. Onun götürün də aylı gizləri necə eləyib, xoşum gəlir necə eləyib. Bəli, bəli. Özü o qədər təvəzzükar idi, xoşum gəlir. Böyük orkestr üçün elə o iki dəfə olunub aranjman.
Xırada Sastavçım Rəşiddə işləyəndə. Bir də Estrada Simfonik Orkestrində. Qulağı astım, birinci dəfə qulağı astıq, çıxmışıq indi bayırda, fasilədir. Və qurumuşuq, qalmışıq, mən o vaxt Ələskərərə burada idi gitara çalan, Cəmil Əmirov falan. Bir doğrudan qoşuza yox, o da təvəzzükar idi, heç oxumağa lüzum yox, o qədər aranjman, orkestr, o qədər gözəl səslər. Rafiq, mən neyə görə deyirəm, Rafiq Babayev, mən Rəşiddə işləyəndə birinci aranjmanlarla o qarıqaşım dəsməsi, mən bilmirdim harada başdı, mən xalçağı, alətlər, ansamblinlə oxuyan adam, unison filan birdən gəlib çıxışım qarmoniya dünyasına, tamam başqadır, heç bilmirəm harada başlayım, harada deyəməm. Və mən Rafiqə qayıtdım ki, mən gedəsi olacaqam, çünki mən mənliyi görməm, başa düşə bilmirəm. O mənə deyirsən, onu dərk edirsən, başa düşürsən, dedim, əlbəttə başa düşürəm, deyirəm, deməli, elə bu yaxşıdır, yaxşıdır. Rusdan danışırdı, ona görə uşa xaraşı. Oxuduq, mənim üçün Rafiq Babayev mənim musiqi anlayışımı daha genişləndirdi. Mən Rafiq həyatımda Rafiq Babayev olmasaydı, Akif İslamzadı onlardan zaman başqa Akif İslamzadı. Yəni o genişləndi, sonra mən başladım qarmoniyaları eşitməyə. Qarmoniyada eşitdiyicə, misal üçün... Artıq dərinliklərinə getdiniz. Yox, tam mahnını başlayırdım, qarmoniyaları apardım. Birinci bəndlə ikinci bəndin arasında yerlə qövqələr fərdi. Misal götürün qulaqsın, o Mehriban Əhmədova ana haqqında mahnını. Birinci bəndi bir cür oxumuşam, ikinci bəndi tamam başqa cür. O mənə qarmoniya aparıb. Bəli, bəli. Xüsusən də Rafiq Babayevdə o qarmoniyalar tamam başqa istiqamət aparırdı mahnını. Sonra mən heç belə xalçağı alətləri ansamblindən, mən konsertim də var idi, mən onu bir silsilə sonra qismət olmadı. Gəl ay yarımdan, iki aydan bir elə konsertlər üzərə xalq mahnıları, bəstəkar mahnıları. Məhz xatirə ansamblində. Məsəl üçün, məni qanı eləmirdi. Basları eşitmirəm, qarmoniyanı eşitmirəm. Unison filan, mən belə biraz qardım belə. Bəzən hətta deyilər ki, bəstəkar özü belə mahnını tanımırdı ki, yəni mahnını o formada qarmoniyalarını dəyişdirib, yəni gözəlləşdirirdi ki, bəstəkar özü də deyirdi ki, yəni bu mahnını mən yazmışam, bu formada mən da... Mən onu şahidi olmuşam, bəstəkar tanımadı mahnısını. Öz mahnısını tanımadı. Onun şahidi olmuş. Akif müəllim, bəs proses necə gedirdi? Mahnıları kim seçirdi? Necə olurdu? Mahnıları seçirdik, sözümüzü mən də seçirdim, Rafiq də seçirdim. Mənim axı fərdi konsertim olmadı da, mən fərdi konsertdən çıxış eləmədim. Moskvada idik, 86-cı ildə həmin il mən səsimi də itirdim. Rafiq qayıtdı ki, tabi vaxtı sən fərdi konsertin olmalıdır. İndirəmdə bizdə 120-yə yaxın əsərlər var idi fondda, hamısı bizdə. Oturduq, o 120-dən 15 mahnı seçdik. Dedi ki, 2 şöbə üçün azı 25 mahnı lazımdır. Sən də fikirləş, mən də fikirləşim. Lazım olarsa hər üçün yazdı zamanlarda yazaram. Ki, azı 25 mahnı olsun. Mən bugün hərdən belə repertuarında 20 mahnı var, fərdi konsert verir. Yəni? Hə, mələ çox məsuliyyətsiz yanaşılır. Amma fərdi konsert, sən hər fərdi konsertə mənə də dəvət edirlər də tutalım, gələrəm, birinci konsertə gələrəm, qulaq asıram, ikinci dəfə də gələrəm, görürəm ki, eyni mahnılar və yaxud eyni üslub filan, üçüncüsünə gelmirəm. Bəli. Ki, mənə nəyə görə şəkil çəkdirməyə görə çağırırsın. Mənə lazımdır ki, sən fərdi konsert nə deyirsən, tamaşaçın qarşısında imtihan verirsən. Bəli, bəli. Ki, həm mahnıların,
hətta təkrar banlar da olsun. Yanaşma değişilməlidir. Bəli, bəli. Sonra bir yerdə elə aranjman değişilməlidir. Ona görə biz yakin o söz söhbətin əvvəlində niyə görə yaddan çıxmırıq, niyə görə qulaq asırlar. Biz yakin ki bir də məsuliyyətlə yanaşmışıq. Bir kim onu sözsüz ki birinci növbədə tamaşaçıdan, kütlədən çox mənə maraqlandırır Rafiq ya özüm. Bəli. Çox gözəl əslində bir yerə toxundunuz ki, yanaşma dəyişməlidir, hissiyat dəyişməlidir. Bəzən elə olur ki, tutaq ki, hər hansı bir məclisdə mi olsun, studiyada mı olsun, fərq yoxdur. Sizin ala gözlüm mahnısını ifa eləyərkən eynən sizi kopyalamağa çalışırlar. Yəni, bu da olur. Xalq arasında nədənsə bana adı qaldı ala gözlüm, aslında nə eləyimdir? Mahnımı xalq arasında ala gözlüm. Hər kəsin tanıdığı adadır, bəli. Mən, valla biraz... Allah təkəbbürlüyə yazmasın. Həmiş qorxuram o his təkəbbürlüyən böyük günahdır. Bir söz. Elə sənətkarlar var. Mütlə sənətkarlara qulaq asmaq lazımdır məndə. Həmişə böyük sənətkarlara qulaq asmışam. Amma çalışmışam olanın təsir altına düşməyim. Bəli. Çünki onlar o qədər böyüdürlər ki, təsir altına düşüb sonra çıxa bilmirsən. Elə sənətkarlar da olub. Mənə üçün hərdən zəng eləyirlər ki, biz istəyirik cavanlar ki, oxuyaq Dalmələ həmin o neyləyim manısını ala gözüm. Öndürəm ki, mən bunu bir ədəb ərkan kimi, əxlaq kimi qabul eləyirəm. Heç mənə zəng eləməsəydiniz də. Bəli. Çünki mənim heç ixtiyarım da yoxdur. Onun ancaq bəstəkarın ixtiyarı var. Desin ki, Akif bəy, xahiş eləyirəm. Bu mahnı oxuma sənin ruhuna, bu mahnının ruhuna oxumadır. Bəli, bəli. Mən bunu bir yerə deyirəm, əxlaq, ədəb, ərkan kimi qabıl edirəm. Mənim ixtiyarım, xal mahnıları da bizim hamımızındır. Ona görə mən oxumuşam, süzünür şov. Mənim üçün maraqlı olur. Başqası oxuyanda, indiki gənclər oxuyanda bunların o yanaşmanı da eşitmək. O da yanaşmanı eşitim. Mən qulaq asıram, keçirir, neyləyimi demirəm, ümumiyyətlə. Bizim 40 il bundan qabaq oxuduqlarımızı olsun da hətta başqa mahallar, başqa bəstəkar mahalları. Amma üslub baxımından görürəm ki, biz 40 il bundan qabaq keçmişik onu. Yəni, biraz yəni deyirəm, Allah bunu təkəbbürə yazmasın. Bizdən qat-qat böyük sənətkarlarımız olub, onlardan öyrənmişik. Amma biz çalışmış olanın təsiri altına düşməyək. Həz baba rəhmətlik, mənim o axırıncı konsertim oldu, mən bazı üzr istəyirəm. İsə yağ üstündə də gezişmişdim, zabıl seyyağı. Sonra gördü, birinci dəfə deyə sot mənə o barədə danışmamışdı. Ya qulaq astım filan maniyə filan. Mən götürüm zəng eləyim ki, mənim axşam... Hə, siz də demirdiniz onu. Götürməz bu, yaşa o get xanıma, mənim axşam konsertim olacaq, qulaq astım. Əyib olar, donar da öyle şey. Mən qulaq astım, qabağda orucluq olacaq. Ya məhərrəmlik başlayır. Gələrsən, mən sənə zabıl seyyahı öyrədərəm. Birinci dəfə idi mənə elə şey edirdi, inandırım ki, ayaqlarım yerdən üzüldü, yolu gedirdi. Ki mənə dedi, hə, axırda da qayıtdı, sən də alınlar. İnandırım ki, ayaqlarım yerdən üzüldü ki, bu qulağı asıb. Deməli, nəsə görüb və deyib, gəl, mən sənə zabıl seyyahı öyrədərəm, sən də də alınlar. Və o işığı görüb sizə. Alınlar. Ona görə, mənim üçün, misal üçün, təcrübəli gəlir. Dürən ki, misal üçün, müğənni zəng eləyir, özü də katibə sübasitəsi ilə, nə bilim, köməkçisi deyir, katibə deyir, nə. Dəvət eləyir ki, mən gəlim, sizə göndərim kamera filan, mənim haqqımda, yəni mənə təriflə də. Təsəvvür üçün, mən Şövkət xanıma yazıb, zəng eləyirəm ki, şunları sizə göndərirəm, mənim haqqımda fikir ödəyinə. Bəli, başa düşürəm. Siz bu, belə şeyləri, özü mən o adam haqqında, o sənətkar haqqında fikrimi demişəm bir dəfə.
vəssalam. Nə mənası var ki, sən kimsə göndərəsən kamerinə, mələ bir, ya kamera göndərən mələ təriflədə. Akməlim, sizin, Rafiq Babayevin, sizin nəsil musiqiçilərin, Sara xanımın, sizdən hətta əvvəlki nəsil musiqiçilərin qrup yaratdığı bir səhnə var idi. Həmin səhnə bugün sizin gözünüzdə necə görsənir? Deməli, söhbət tək Azərbaycandan gəlmir. Bütün dünya o qədər dünya qlobalaşıb və kiçilib ki, hamısının bu, həmin o incə sənətdə, musiqidə qırtdıq bütün dünyada, bəli, Azərbaycanda deyil. Bugün daha cəmiyyət, insan, bəşəriyyət nədirsə, onun yaratdığı musiqidə onun davamıdır. Başqa bir ola bilməz. Mən yenə də deyirəm, oyunda oynam, belə tam məsuliyyətlə ki, bugünkü bəşəriyyət də özünü doğrultmadı. Nuh Peyğəmbərin dövründəki o mənəviyyatsızlıq, əxlaqsızlıq, hamısı bugün göz qabağındadır. İndi biz o yerə də çatıb ki, daha dövlətin başında duran insanlar var ki, üzr istəyirəm, əxlaqsızdırlar özləri. Qadından soruşurlar, Danimarkan, bəli, bəli, parlamentin üzvüdür, deputat, Evrosayuzun, Avropa Birliyinin. Uşağın cinsini soruşurlar, deyir, böyüyər özü təyin eləyər. Bəli, bəli. Belə mənəviyyatsız dövrün özünün də mənəvi musiqisi olur da, poeziyası olur. 7-8 ay bundan qabaq bir bizim kliplərdən birində, təbii ki, bizim də kliplər başlayıblar. Aşağısı yoran döşəkdən, divandan filandan. Biri oxuyur, indi sözləri, qafiyyəsi yadımda döyür. Təxminən belə ki, səhər yorandan səni evi alıram. Artıq deyə, bütün dünyada bu proses getməyə başlayır. Dünyada getdiyinə görə bu proses, onun da davamı səs qıtdığı da, musiqi qıtdığı da biz... Artıq texniki tərəfləri daha öndədir. Hə, texniki tərəflər üstüdə olduğuna görə və texniki musiqi də qəlbə, ürəyə heç vaxt yol tapa bilməz. Siz belə adi bir şey, bir konsertə yedin, bugünkü konsertə. Səhnədə müğənni rəqqasələr də var, rəqqasələr var. Biri gedir, biri yer gülnən. Mən anlaya bilmirəm ki, o gül götürür gedəndən sonra o təzədən necə hala düşür. O sahə, səhnə ki var, o müqəddəs səhnə üçün olmalıdır. Heç kəs ora bıraxmaq olmaz. Və gedin belə konsertlərə, biz keçmişdə konsertdən çıxandan sonra cəmatın üzründə bir nur olurdu. Bir nur gəlirdi. Hamısı o konsertin avası ilə bir, demirəm, bir ay. Amma heç olmasa bir üç gün, hətta ən belə ədəbsiz, əxlaqsızdır, o özünü saxlayırdı, nələnsə qoruyurdu. Bəli, bəli. İndi gedin, baxın, konsert qutarandan sonra. Əvvəla o səhnədəki rəqqasələr özləri o qadan çıxırlar, o biri qaçırlar. Orada oxumaqdan çox, sənətdən çox görüntü var. Əvvəla zaldakilərə fikir verir. 15 yaşından 25 yaşına can qadınlardır, biri 80%. Bəli, bəli. Və onlar konsert qutarandan sonra baxın onların üzlərinə, gözlərinə, yüzlərinə, hansı halda onlarda, hansı halı yaşayıblar. Orada şəhvətdən başqa bir şey yoxdur. Akməlim, bir sualda vaxtımız qısaldığına görə bir sualı sizə vermək istəyirəm. Emin Sabitoğlu bu gecə və Ələkbər Tağıyev Həyatım Mənim. Bu iki... Ay sevgilim. Ay sevgilim, bəzən Həyatım Mənim də... Sən Həyatım Mənim. Hə, belə də gedir. Bu ikisinin çox belə introlarında, intro hissəsində çox böyük bənzərlik var, bəli. Əvvəlində intonasiya. Bunun səbəbi sizin o formada yanaşmağınızdır, sizin oxumağınızdır, yoxsa həqiqətən də melodiyalar bir-birinə o qədər bənzəyir? Yox, yox. Al götürün Hüseyin ağanın rəhmətliyin ifasında üçün bu gecə tamam başqa cür oxudum. Əvvəli. Mən elə oxudum onu.
Ha, eyni melodiyalar kimi oldu. Ha, o sözümüzde yani bilirsin. Her hansı bestekarın manzından istifade edemiyorlar. 4-8 dakika çerçeve. Müeyyen çerçevede belki. Ha, bu da böyle olur. Hatta böyle ben sayesinde daha zordu. Cahangir'in Rauf Hacı mallarında da öyle bir var. Zaten Cahangir'in Aygız manısıyla Rauf'un yadım ben okumuşum o manı. Seni kalbimde ben attın Aygız. Eyni hisseler çoktu. O benzer hisseler var, çoktu. O istifade buna hesabı bir olmaz ki kimdense götürüp uğurlanır. Ama ben kulağa asam da her ikisine. O zamanda böyle, evveller böyle kulağa asam da ben onu hemşe düşünürdüm. Elə düz düşünürmüşüm ki sizin yanaşmanız olub o. Bəli. Yani notlar olabilsini biraz farklı notlar olub orada ama yine de sizin yanaşmanız getirip bu xəttə çıxardır. Bəli. Əsas götürüləndə o mütləq bizim özümüzün yanaşması olmasıydı. Biz onun Akif Əlim, teşekkür ederim size. Çok sağ olun. Size ben teşekkür ederim. Akif Əlim, ben son olarak her konağımdan bir sual verem ki, bir kitap, bir musiqi ve bir film. Neye göre bu filme bakmalısın? Neye göre bu musiqini dinlemelisin? Neye göre bu kitabı okumalısın? Sözsüz ki, kitap Kur'an-ı Kerim'dir. Musiqi hemce ben Üzeri Bey'in sənətindən çekinmişəm, fikirləşmişəm mən, hazır deyiləm. O barədə Anar Bey Allah can sağlığı versin. O ömrün sonuncu akordunda mən sevgili cananı oxudum. Sözsüz sevgili canan, qara gülə. Həmçin belə. Bir də neyiz gidiyoruz? Film. Filmlərdən bir film var idi, Fransız filmi idi, ona çok təsir eləmişdi. Səfirlər filmi, Jean Gabin'in ifasında. Sonra Amerikanlar da çektiler onu çok belə pis halda. Elbette. Ümumiyyətlə, o Səfirlər kitabı özü şedevirdi. Ona göre o kitab ve o filmə çok büyük təsir elədi, Səfirlər filmi. Akif müəllim, teşekkür ederim size. Maraqlı cavablarınız için, pozitif enerjiniz için çok sağ olun. Siz de sağ olun. Bir daha size teşekkürümü bildiririm. Dəvət üzə görə sağ olun. Xatırlatmaq istəyirəm ki, qonağımız estrada sənətinin görkəmli nümayəndəsi, Şöhrət Ordeni laureatı Akif İslamzadə idi. Biz de gələn həftənin cümə günü yenə görüşünüzə gələcəyik, burada olacağıq. İndi isə sağ olun, sağlıqla qalın. Hələlik. CBC FM ve Medeniyet Nazirliğinin birgə layihəsi. Şahin Tayfun ve qonaqların maraqlı söhbətləri Medeniyet dalğasında. Həftənin cümə günü saat 11-də bizimlə eyni dalğada olun.